Ağstafa şəhərinin küçələrinin asfalt örtüyü çəkilir. Yolların asfaltlanması isə daha çox uzun illərdir qışda bataqlıqdan, yayda isə toz dumandan əziyyət çəkən Ağstafa sakinlərinin sevincinə səbəb olub. Ağstafa rayon şəhərinin küçələri yeni-yeni asfalt döşənir küçələrə, baydurlar düzülür. Ölkərəm prezidentimizin minnətdarıq ki, rayonumuzu belə yenidən abadlaşdırmasına çox köməkli eləyir, çox razıyıq. Bizim rayonda bir gündən Ağstafa şəhərinin bir neçə küçəsinin də asfaltlanması nəzərdə tutulub. Hazırda isə şəhərin Səməd Vurğun küçəsində asfaltlanma və yolların təmir işləri sürətlə aparılır. İş icraçısı Qurban Cəfərov görülən işlər haqqında əməkdaşlarımıza məlumat verib. Ağstafa rayonunda Səməd Vurğun küçəsində abadlıq işlərinə əlaqədar asfalt işləri aparılır. Verilən ölçüyə layihə sənədlərinə görə asfaltın qalınlığı 8-10 sm, uzunluğu da küçənin boyu qədər indi 500 metr, 700 metr nə qədər də o qədər dolaşır. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.